Adın nedir balıcı sen? Ali. Ali. Senin adın nedir? Meryem. Gözlüksün diyebilirim. Meryem diye bir sen. Adın nedir? Neçe yaşınız var? 12 mende. Bacısız siz? Meryem'in başına ne olurdu? Başta yara oldu. Neter oldu Meryem'in başına? Şey girin. İşte sesi neter oldu bomba başı. Biz yatırdık. Ben bilmirəm. Biz yatırdık. Evimiz dağıldı. Ses bize işlemedin hiç ne? Bu yaşı bomba başı patlayandan sonra ne oldu? Ne gördün? Cemaat kaçmazdı. Böyle şeyler ne gördün? Aynalar kırıldı. Yoldan düşük yere atılmıştı. Meryem başına yara olmuştu. Sonra evler dağılmıştı. Yaxşı göz açan kimi, hadisəni bilən kimi sən nə fikirləşdin birinci? Bombada. O sırada sənin ağlına gəldi ki bombaydı, hə? Niyə bir dəfə atılmışdı ona görə? Uzun məlumatlıydı. Yatdıq, evimiz dağılmışdı. Yorğan döşək yerə atılmışdı. Üstümüzə aşmışdı hər şey. Burada yuxudan nə gördün? Qan gördün? Məryəm başı qanla içiydi. Hə, sonra? Məryəm nə oldu? Hər tapa bilmirdi, şüşənin altından axırda tapdı. Kim tapdı? Momo. Babamın üst başı bütün şüşə ilə doluydu, yaxşı ki başına hiç ne olmadı. Qar mamanın üzünə yatmışdı. Kimin qanı? Məryəm. Məryəmin qanı? Kiçik yatmışdılar da. Mama ilə Məryəm kiçik yatmışdılar. Qorxuraq Məryəm. Hə. Mən deyir, belə yatmaq istəmirəm, mamanla yatmaq istəmirəm. Əsgərəmizə nə demək istəyərdin bəs? Buna yaxşı adamdır. Çox yaxşı adamdır. Əsgərəmiz? Atam əsgərdir, biz qorxmuyum. At öyrədib sizə ki, qorxmuyum? Hə. Nə öyrədib, nə tapışırıq sizə? Deyil. Erməndən qorxmaq lazım deyil. Yox. Məktəbdə siz öyrədirlər başa ermənilər kimdir, nədir, nə? Hə? Qarabağ bilirsən nədir? Aradır. Qarabağ, hə. Aradır Qarabağ. Ölkəmizdir. Aylin, məktəbə gəyirsiniz, baxçıya gəyirsiniz, hara gəyirsiniz? Mən məktəbə gedirəm. Bəs Məryəm? Məryəm üzrə gedirəm. Hə. Şəx. Məryəm, başına nə olur sənə? Nə olur? Döyəndə nə olmaq sən Aylin? Döyəndə doktor.